Salam değerli izleyiciler, yanvar ayının 6-sı 2024-cü il saat 12:30-a qədər olan xəbərlər diqqətinizə çatdırıram. Azərbaycanda daha bir uşaq Qızılcadan ölüb və ölüm faktı Şəkidə qeydə alınıb. Belə ki, Şəki rayonunun Qayabaşı kənd sakini 2017-ci il təvəllüdlü Məmişov müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Onun xəstəxanada Qızılcadan müalicə olunduğu bildirilib. Xankəndidə silah-sursat aşkarlanıb, deməli bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bu arada qeyd edək ki, bir xeyli silah-sursatdır, yəni burada böyük bir AKS, AKM, AK-103, toz markalı ov tüfəngi və s. Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polis İdarəsi bayram günlərində bölgələrə səfər etmiş sürücülərə müraciət edib. Müraciətin əsas məqsədi odur ki, yuxusuz, sərxoş halda nəqliyyat vasitələrini idarə etməsinlər, yola çıxarkən avtomobilin sazlığını yoxlasınlar və s. Uzaq məsafə qət edən sürücü və sərnişinlərin nəzərinə çatdırırıq ki, qısa müddətli istirahat üçün Dövlət Yol Polisinin Respublika əhəmiyyətli avtomobil yollarında yerləşən stasionar postlarında yaradılan şəraitdən də istifadə edə bilərsiniz. Binəqədidə isə keçid olmayan yerdən keçmək istəyən piyadanı maşın vurub, belə ki, Binəqədi rayonu Binəqədi qəsəbəsində yol nəqliyyat hadisəsi baş verib. Mercedes markalı avtomobil yolun piyada keçidi olmayan hissəsində 1963-cü il təvəllüdlü Kərimova səyyarə Misir qızını vurub, göstərilən müdaxilələrə baxmayaraq qadın hadisə yerində ölüb, araşdırma aparılır. Azərbaycanın bölgələrinə qar yağıb, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb və bildirib ki, Lerikdə 7 sm, Ordubadda 4 sm, Qaxın Sarbaş ərazisində, Şahdağda 2 sm, Əlibəydə, yəni Zakatalada isə 1 mm daha doğrusu qar, santimetr, üzr istəyirəm, qar yağıb və 8 dərəcə Şahda olacaq, bunu da diqqətinizə çatdıraq. Deməli, yanvarın 7-sində gözlənən hava şəraiti açıqlanıb. Hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək və havanın temperaturu bölgələrdə 1-6 dərəcə isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bakıda gecə və səhər bəzi yerlərdə duman olacaq, havanın temperaturu 4-7 dərəcə isti, gündüz 10-15 dərəcə isti olacaq, atmosfer təzyiqi 768 mm civə sütunu, nisbi rütubət 60-80% təşkil edəcək dəyərli izləyicilər. Məşhur türk müğənni İbrahim Tatlısəs oğlundan şikayətçi olub, deməli İbrahim Tatlısəs oğlu Əhməd Tatlısəsdən şikayətçi olub, Əhməd Tatlısəs brendinə görə məhkəməli olub. Həqiqətən də pul var dövlət çox pis şeydir. Bunda bir ayağı burada, bir ayağı gördə yenə uşaqları ilə yola getmir. Amerikanın dövlət katibi Anthony Blinken Türkiyədədir və bildirilir ki, Türkiyə uzun müddətli tərəfdaş, NATO-nun dəyərli müttəfiqidir. Türkiyə Qəzzada münaqişənin yayılmasının qarşısının alınması daxil olmaqla regional təhlükəsizlik məsələlərinin həllində mühüm rol oynayır. Qəbələdə isə narkokuryeri eləyən dostlar saxlanılıb, bax belə bir məlumat var, ümumiyyətlə bu şeylərdən nə həqiqətən də uzaq durmaq lazımdır. Bir dəfə, iki dəfə, beş dəfə bunun axırı yoxdur. İranda, Kirmanda baş verən terror aktına görə 11 nəfər saxlanılıb. İranın Tasnim agentliyi məlumat yayıb, bildirilir ki, Kirmanda partlayışları törədən iki şəxsin yaşadığı evdə aşkar edilib, evdə isə partlayıcı qurğular tapılıb. Bax, belə bir məlumat da var. Və ən sonda qeyri-sabit hava şəraiti nə vaxta qədər davam eləyəcək? Deməli, bugünün ikinci yarısına qədər davam eləyəcək yanvarın 6-sı və yanvarın 7-8-də hava şəraiti əsasən yağmursuz keçəcək. Onunda isə hava kəskin dəyişəcək yenidən. Dəyərli izləyicilər, bildiyiniz kimi canlı yayınımız bloklanıb və zəhmət deyilsə hər kəs bax bu videomuzu bəyənsin, paylaşsın. Çünki canlı yayım aça bilmirik. Yalnız bu videoların necə deyirlər ümid nəyi. Burada da sizdən çox şey asılıdır. Videonu bəyənin, paylaşın. Kimdə burada üstə gəl düyməsi görünürsə vurub TikTok səhifəmizə abunə olsun. YouTube kanalımıza isə elə orada abunə ol sözü görəcəksiniz. Zəng işarəsi. Bax, həmin o düyməni vurmaqla abunə ola bilərsiniz. Təşəkkür edirəm.